Açık olsun. Sağ ol. Bu mecliste bir oğul var. Bu mecliste bir oğul var, vallahi ağzında noğul var. Ne dinir, ne danışır, hamurça ile Allah veren o pullardan yığırız için hırda hırda, katı da korkusu yoktur. Əli Ağanın atasının sağlığına bir möhkəm vurun əllərə əsgər ağanın. İnca, elə əl çalır, fıska çalır da bir şey yoxdur ortalıqda. Havasını çalacaq adı Fərman dayısı, gör necə oynayacaq o. Oynamaz? Bəzi qorusu yoxdur, oynamaz. Sağlığı bir dərlə çalağım. Fərman dayı köklü onu görək diye. Bindən en 11'den 12'den onlar da bize getirerek kado verirler. Sen bizi kıymırsan bunu çekmeye. Sağla bir eller Hasan Ağa. Gezelim değil, vatanımın seyrine çağırıram elleri. Hürmet görmek isteyen Azerbaycan'a gelsin. Bezenip baştan başa şehirleri, kentleri. Cennet görmek isteyen Azerbaycan'a gelsin. Aman aydanım, kaş kara, kincir kara, baktım o gözenlere, bala baktım o gözenlere. Ben baktım o bakmadım, kalbime vurdu yara, kalbime vurdu yara. Kaş kara, kincir kara, bala baktım o gözenlere, baktım o gözenlere. Ben baktım o bakmadım, kalbime vurdu yara, bala kalbime vurdu. Sen hararsan, lakin mararsan, belki mene gelirsen, Tehran mararsan, sormaz.
subaylarızın, balalarızın toyuna gelək. Aksakallar, əskərlər başı olmaqla, Əhl-i Məclisin sağlığına, Əli ağanın sağlığına, Rəcəb ağanın sağlığına, Ay gözəl insanlarsın. Abbası da demezler. Bütün Əhl-i Məclisin sağlığına bir əllər bunu görsün. Bilimberdar Həsən ağanın sağlığına görsün bir əllər bırakın. Allah onun canı sağ olasın. Mehdi de sağ olsun. Şükürden zaten bir tər başını dolandırır. Qəti qorusu yoktur. Bugünkü günümüz mübarək olsun. Bir dəfə durağın ağa Rəhmət! Allah mübarək etsin. Sarı köynək, elə babanın qabalını ver də mənə də. Sizdəyim, mən onu özüm Bugünkü gün güzel gün. Azer ayının 24'ü 1375. yıl. Bizim tarihimiz 14'ü dekabr 1996. yıl. Əli ağanın evindeyiz. Allah onu heç evdə çıraqsız olmasın, heç evdə qonaqsız olmasın, heç yer dostsuz olmasın. Bu günləri həqiqətən dostlar, familiyələr, otaylı mutaylı yığışıblar buraya, qəti qorxusu yoxdur. Bugünkü günün sağlığına bir əllər çalar. Və ay gözəl zəhmətkir. Saat 12-dən işləyir tayindəyə qədər. Min cürə nimətlərin hamısının səbəbkarı o işi gətirir, düzülür. Sağlığına, adı kisi yazı nədir? Əli ağanın sağlığına bir möhkəmədir. Dünyanın yükün daşıyır çiğnində büyünləri bütün günü. O da Həsən ağadır. O filmin necə çiğnində gəzdirir mən bilmirəm. Cavandı da, qəti qorxusu yoxdur. Sağlığına bir əllər çalar. Və bizim Cəlali. A, Cəlali, Abbas-ı Cəlali. Abbas-ı Cəlali bu günləri buraya gülə-gülə, xoş sifətlə, ovada sevinci var. Sevincinin hələ 1% deyib bizə. Onun ürəyi o qədər, o bayaq deyirdi, quş kimi fırıldayırdı ürəyimə. Ha vaxt gəlib çıxacaq buraya. Sağlığına bir əllər. Rəhbər-i Şirniyyat. Burada ağam Fərman dayı rəhbər orkestriyir, bir də var rəhbər Şirniya. Sağlığına bir əllər çana. Və bizim yaşda kiçik də olsa da böyük yaxəbidir. Bax, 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 orada oturub kör oğlu ha, oğları da çəkib vuruyor ma. Qəti qorxusu yoxdur. Ağam əz, sağlığına bir əllər çana. O kiçik adı Mohsin-i Cəlali. Mohsin-i Cəlali. Sağlığına bir əllər. O da Cəlalidir. Bəli, bəli, bəli. Bütün Cəlaliyyət yığmışım. Bəh, bəh, sağlığına bir möhkəm əllər. Bugünkü günü Allah mübarək eləsin. Orkestr rəhbəri Fərman dayı. Bəxtiyar o ki, min dənə o hər havanı ki orada vurur o qarmonda buradan o bayaq dedimə ərəqi vururdu ya İran hansı topu diyor bomba ha? Ha, onu da bu doldurub atan bu adildir ha boynun balacalığına baxma əsgər ağa inanın mən ona baxanda qorxub deyirəm mənə baxanda sən biraz gül mən qorxmayayım qəti ay sağ ol ha sağ ol sağlığına orkestrim gülə əl sağ ol Thank you.
Vaktimiz değil. Tutmursa hasiyet, tutmursa yürek. Havayı tuzu çörek kesmeye gerek. Dostun her çövrüne katlaşıp gerek. Olağ yakşısına aksine dahil bizim dost itiren vaktimiz değil. Ay aman ayda ay.
qardaş biz nə daşıq, nə də ki dəmir. Əsil dost yolunda iki qat əyil. Bizim dost itirən vaxtımız deyil. Bu dünyanı su qalan deyilik. Bu dünyanı su qalan deyilik. Əbədi məskəndə salan deyilik. Ömrü bir də satın alan deyilik. Dostluqda hər anın qiymətini bil. Bizim dost itirən vaxtımız deyil ay anası. Əsil dost yolunda canı qurban de. Əsil dost yolunda canı qurban de. Dərdinə çarə qıl, ona dərman de. Dost sənə çor desə, sən ona can de. Düşməni dost edir, xoş söz şirin dil. Bizim dost itirən vaxtımız deyil, əzizim bilən olsa yaman. Dərdimi bilən olsa, dostluq çox gözəl şeydir. Qədrini bilən olsa yaman. Dostlar məni salıb bugün elə oyuna. Qurban olum qamət və boyuma. Arzumuzdur ay Rəcəbağa gələk Mehdinin toyuna, Ülfərin toyuna, Məryəmin toyuna, Solmaz balamın toyuna. Ay, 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 ay. Sevgilimə mehman olam, küstürüm könlünü yalda.
O sürat'ta kırmızı almasın. Sağ ol, sağ ol. Ağzayı muhterem olmuşsun, sağ olabilmek. Bu soruşurlar ne mene meşebeydi, düşüp ağızdan ağıza meşebey, meşebey, meşebey yalnız cengelbanla bu meşeri koruyan. Tahminen bir 35 yıl bundan kaba, Allah Şehriyar'a rahmet eylesin. Bəli, onun kimi şairler bizde de var, onlar mektublaşardı fakat görüşebilmezdiler o vaxt. Belə oldu, onlar da rəhmətə getdi, Şəhriyar ustağa, Şəhriyarımız da rəhmətə getdi. Ebi, amma sözləri qalır, onlar ölməyiblər ki. Vallahi adam var, diriykən ilə ölüdür, adam var da ölüykən diridir. Onlar onlandır ki, ölməyiblər. Onların böyük əsərləri, onların kitabxanaları bütün dünyada tərcümə olunub hamısına. Sözüm onda yox, bunun da adı Hüseyin Hüseyinzadır, bizdəki şairin. Mənə Temür Bala deyirdi, dedə Temür Bala, o bilir o cavan oğlan da var, onu da götür gedək haraya, dedi ailəvi gedə bir meşənin kənarında, Ərdəbil mahalı, burada İranda yaşayan Azərbaycanlar, Otayda yaşayan Azərbaycanlar, erkək qaraquzunun dadı yaxşı bilər. Dedi bir qaraquzu da gedəyir, oradan alarıq bala, kebab eləyib ailəvi yiyib gələr çeşmənin üstündə. Dedim, mən tarçalan kimi götürüm, dedi. Cavan oğlan var, o vurur, 40 inçə bel kızlar da oynadır, flarmoniyada, onu götür. Haa, yoxsa o biri, o biri orkestra bir nəfər güclən oynayır, ama o 40-ını oynadır. Ha, kim diyor, dedi, Ferman Hüseynov. Ha, sağ olun, əmrəllər. Gəl, götürdü, dedim, buna soruşmaz hara gedər, belə lotu oğlandır. Getdi, bəli. Meşənin kənarında, bir tane çeşme axır, parmağı sala, mümkün imkanı yok saxlayasan orada. Aa. Elə qara quzunun ətin bastırmasını koymuşduk ki, yerdən qazmışduk, meşə ağacından da şişləridir. Qoyduq üstü yayılıb, xan qonağında üstüsü, belə xan çıxar, ey çox adam bilər. Gördük, Hacı ağa bir tane dörd nala kəhər attı gəlir. Tünd kəhər attıdı, hündür qoydu. Ata, üstündə oturan balaca adamdır mənim kimi. A, bağışda, adil adam. Amma yekat adamı böyük göstərir. Balaca boyda olsa, böyük göstərir. Gəldi. Rəngindən ilahi zəhər tökülür. Mən də qanım qaraldı, dedim, əşi, bu indi gəldi. Hələ bir mən fikirləşirəm ki, bu gəlib bizdən çörə yiyəcək, buna narah adam. Gələn kimi qışqırdı üstümüzə. Dedim, vay, dələ, vay, seni belə vurdum. Dedim, əşi, bu nə qiyamətli şairi, dedi. Hay, siz burada od qalamsınız, sizi dadıqa həndə aparacaq, hay, belə eləyəcəm, ailənin yanında bizi başladı. Anlamaq. Anlamaq. Sen də gedəndə bir dənə ağlına bax, ha. Acay. Kişilər var, ağlı olur. 70 yaşlıq xalası var, hallıca, duruca, dədəmin görəyək ki, yanaqlar çıxdı. Bunu da götürüb bəri ehtiyat özüyünə sən demə. Bu da noxudu kəna qaydadır, üzü görükmür. Şəhərdə, Bakıda görmüş ki, burada da büküb görükmür, gördüm, Eşəbəyi də gəlir, üzünüz adını örtdü. Xala gördü, iman gedən yerdir, bu Eşəbəyi burada bizi qıracaq. Yediyimiz kebab da orada sulanır. Ağzımızın dadı acıq ol. Sözüm onda yox, nə kebab bazdır, deyiz, bu xata başlas olsun, buradan çıxak gedək. Xala belə ax kəlar, hani belə açdı, nazlı, nazlı buna belə, güvala gözləri də vardı. Baxdı buna, Meşəbəyi tez gözü sataşdı xalaya, xalanı görən kimi Meşəbəyin həniri yatdı. Daha biz yadından çıxdıq. Xala gedək, bizim örtdü, bəli, oturdu, çay vardı qabağında, o çay içirdi, biz bulaq suyu içirdik. Burada deyərlər ki, bir dənə çırağ vurdu, çırağ. Sağ ol, çırağ, ay gözəl insan. O sözlər, o sözlər. Bəli, sağ ol. Sağ ol, var birərlər. Hala əlifdə mən nə deyim? Bəli, buyur deyən kimi Meşəbəyə oturdu, bir 10 nəfəri Rusun məşrubu vardı, 10 nəfəri də bir dənə su qabı var. Haa,
Onu doldurdum bu araklarına, çündürdüm, boşalttım. Çekti başına, bir nefese. Çekti, koydu yere. Gördüm bunun da yanaklar çıktı. Bununki uzattık. Biraz yiymişti, kebap geldi, her şey yiyeyim falan besmecan. Hala da noktu halaydı ha, dedemin yürek. Gene noktu kelağını, beli eledi, meşemeye baktı. Şimdi bunu kaç seneliğe hoş geçsin, bize göre eleyi, yoksa ne kalamazdı. Baktı meşemeye de keyifli de, keyifli adam öyle biraz ele bir bunu gör, ha hoş gel. Halaya bir tane göz vursan necədir sen için? Göz vuranda bunu Hüseyin gördü, beni dümsüklədi. Dedi ya da o fermanı çağır, tarım gelsin. Dedi ne oldu? Dedi tutmuşam. Aç, neyi tutmuşsan? O bizi tuttu. Sen tutmuşam, sen öylesin. Dedi, bunun katı korkusu yok. Nedi? Dedi sen o fermana deyle tarım gelsin. Aç, ne tar? Dedi, kef üstünde kefimizi. Gelip sordu Meşe Bey, buyur dedi. Ahtan düştü, bardaş kurdu Meşe Bey, buyur göre. Gel bir sordu Meşe Bey'i, buyur derim
Thank you.
Ne bir yerde gerek adam düz çörek kesmeye, bayağı okuduğu da dostluğu. Ya da ki kesende de düz çörek kese. Kişi Allah'a canan canı sağ olasın, biz bugünden bugünlerde hem atabala hem kardeş olmuşuz. Ben. Üstadlardan karşı edeceğim, bir de terekemi ikimiz onlarla oynamalıyız. Haklı olsun. Buyurun bir de terekeme.